Müqəddəs həvari Yaqubun məktubu. 1-ci fəsil. Allahın və Rəbb İsa Məsihin qulu, mən Yaqub, qərib ölkələrə dağılmış 12 qəbiləyə salam söyləyirəm. Ey qardaşlarım, müxtəlif imtihanlara düşəndə bunu böyük bir sevinclə qəbul edin. Bilin ki, imanınızın sınanması təhəmmül hasil edir. Təhəmmül isə öz əməlini ikmal etsin ki, siz heç bir nöqsanı olmayan kamil və tam adamlar olasınız. Əgər sizlərdən birinin hikməti əskikdirsə, hər kəsə cömərdliklə və giləylənməyərək verən Allahdan diləsin, ona veriləcəkdir. Amma qoy, imanla diləsin, heç şübhə etməsin. Çünki şübhə edən küləyin qaldırdığı və təlatümə gətirdiyi dəniz dalğasına bənzər. Qoy belə bir adam düşünməsin ki, Rəbbdən bir şey alacaqdır. Mütərəddid adam etdiyi heç bir şeydə sabit deyil. Qoy həqir qardaş öz yüksəkliyi ilə, zəngin də həqirliyi ilə ölünsün. Çünki çayır çiçəyi kimi keçib gedəcəkdir. Günəş çıxır, bərk isti olur və bürkü bitkini qurudur. Bitkinin də çiçəyi tökülür və onun görkəminin gözəlliyi itir. Zəngin adam da gördüyü işlərdə eyni şəkildə beləcəsi olacaqdır. İmtahana dözən adam xoşbəxtdir. Çünki sınaqlardan uğurla çıxarkən Rəbbin onu sevənlərə vəd etdiyi həyat tacını alacaqdır. İmtahan olunan zaman qoy heç kim Allah məni imtahan edir deməsin. Çünki Allah pisliklə imtahan olunmur və özü də heç kimi imtahan etmir. Lakin hər kəs öz ehtirası ilə aparılaraq və allanaraq imtahan olunur. Ehtirası isə boylu qalıb günah doğurur. Yetişən günah da ölüm törədir. Sevimli qardaşlarım, allanmayın. Hər bir yaxşı bəxşiş və hər kamil hədiyyə yuxarıdan, nurlar atasından gəlir. Onda nə dəyişiklik var, nə də dönüklük kölgəsi. O, öz muradına görə həqiqət kəlamı ilə doğulmamıza səbəb oldu ki, biz onun məxluqlarının bir növ ilk məhsulu olaq. Beləliklə, sevimli qardaşlarım, qoy hər bir adam eşitməkdə iti, söz söyləməkdə təmkinli və qəzəbdə təmkinli olsun. Çünki insanın qəzəbi Allahın ədalətini təmin edə bilməz. Buna görə də hər cür murdarlığı və yamanlığın qalığını kənara qoyub, canlarınızı xilas etməyə qadir olan, içinizə əkilən kəlamı həlimliklə qəbul edin. Allah kəlamını yalnız eşitməklə kifayətlənib, özünüzü aldatmayın, bu kəlamın icraçısı da olun. Çünki kəlamı eşidib onu icra etməyən, güzgüdə öz sifətinin cizgilərini seyrədən adama bənziyir. O öz-özünə baxır, kənara çəkilir və dərhal necə olduğunu unudur. Lakin kim kamil qanuna, azadlıq qanununa diqqətlə baxıb ona bağlı qalarsa və unutqan dinləyici yox, icra edəndirsə, öz əməllərində xoşbəxt olacaqdır. Əgər sizlərdən biri düşünürsə ki, dindardır, amma ürəyini alladıb, öz dilini yüyənləməzsə, onun dindarlığı boşdur. Ata Allahın yanında təmiz və ləkəsiz dindarlıq budur. Yetimləri və dulları onların məşəqqətli anlarında ziyarət etmək və özünü dünyadan ləkəsiz saxlamaq.